Gəncədə Heydər Əliyev park kompleksinin ərazisində son tunç dövrünə aid kurqanlar aşkarlanıb. Ərazidə tədqiqat işlərinə başlayan arxeoloq və tədqiqatçılar kurqanların maddi mədəniyyət nümunələri ilə zənginliyini üzə çıxarıblar. Əməkdaşımız Gülnar Fazil qızı Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşları tərəfindən aparılan işlərə şahidlik eləyib. İndi siz də izləyəcəksiniz. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşları Gəncədə yerüstü araşdırmalara 2015-ci ildə başlayıb və həmin vaxt şəhərin müxtəlif ərazilərində 60-dan artıq kurqan aşkarlanıb. Onlardan bir neçəsi də Heydər Əliyev park kompleksinin ərazisində tapılıb və indi tədqiqinə başlanılıb. Burada ilkin olaraq 4 kurqan arxeoloji tədqiqata cəlb olunub. Onların təxmini diametrləri 15-25 metr arasında, hündürlükləri isə 1 metr, bəzən 3 metrə çatan kurqanlar da vardı. Qəbir kameralarında isə demək olar ki, dördkünc kənarları oval və yaxud da oval formalı kameralar var və əksəriyyətin demək olar ki, üstü vaxtı ilə dəfindən sonra ağac tirlərlə örtülüb və sonradan üzərində çaydaşlarından düzümlərlə əlavə olunub və üzəri torpaqlanmışdır. Qazıntılar zamanı aşkarlanan maddi mədəniyyət nümunələri kurqanların eramızdan 3300 il əvvələ, son tunç dövrünə aid olduğunu göstərir. Çox zövqlə hazırlanmış küpələr, küplər, xeyrələr və başqa bardaqlar, bu tipli qablar aşkar olundu. Bundan başqa burada xeyli metal məmulatı, yəni çoxlu metal məmulatına biz rast gəldik. Həm də tunçdan hazırlanmış bəzi əşyalarına. Belə ki, burada çox böyük, həm iri həcmdə düymələr aşkar olundu burada, piləklər aşkar olundu və muncuqlar aşkar olundu. Kurqanların tədqiqi son tunç dövründə yaşayan insanların adət-ənənələrini, mədəniyyətini, ticari əlaqələrini daha dərindən öyrənməyə imkan verəcək. Buradan çıxarılan bəzi əşyalarına əsasən, xüsusən pastadan hazırlanmış muncuqlara əsasən biz deyə bilərik ki, həmin dövr insanların, yəni son tunç dövr insanlarının Ön Asiya ilə, Yaxın Şərq ilə əlaqələrini göstərici, belə ki, biz bildiyimiz kimi pasta tipli muncuqlar, bəzi əşyaları bizə gətirilmə hesab olunur və bu gətirilmə muncuqlara əsasən biz deyə bilərik ki, bəzi əşyaların əsasən deyə bilərik ki, bu dövrdə, yəni bu insanların Yaxın Şərq ilə, Ön Asiya ilə sıx iqtisadi mədəni əlaqələri olmuşdur. Bu kurqanlar bir-birinə çox yaxın ərazidə eyni dövrü əhatə edir və eyni mədəniyyətə məxsusdur. Artıq ilkin tədqiqatlar, ilkin analizlər göstərir ki, eyni mədəniyyətin daşıyıcıları olsa da dəfn adətlərində bəzi fərqliliklər müşahidə edə bilirik. Bunu xüsusilə biz qeyd edə bilərik kurqanların, kurqanaltı kameraların formasında, istiqamətlərində. Ərazidə aparılan tədqiqat işləri davam edəcək. İlkin nəticələr isə onu göstərir ki, burada dəfn olunanların əksəriyyəti 28-32 yaş arası kişilərdir. Aşkarlanan daş toppuz və obsidian ox ucluqları onların döyüşçü olduğunu deməyə əsas verir. O ki, qaldı kurqanların aqibətinə, il boyu Heydər Əliyev park kompleksinə gələn yerli və xarici turistlərin sayını nəzərə alaraq deyə bilərik ki, aşkarlanan dəfn abidələri olduqca əlverişli ərazidə yerləşirlər. Parkın bu hissəsində açıq hava muzeyinin yaradılması tariximizin elə yerində nümayişi üçün böyük imkandır. Gülnar Fazilqızı, Ceyhun Elbursoğlu, Gəncə.